İran Premyer Liqasının 27-ci həftəsinin oyunları çərçivəsində Təbrizin Traktor futbol komandası ilə Mazandaran əyalətinin Ənzəli şəhərinin Melavan komandası qarşılaşıb. Qarşılaşma yerli vaxtla saat 17:00-da Təbrizin Səhənd stadionunda baş tutub. 3-0 hesabı ilə Təbriz təmsilçisinin xeyrinə başa çatıb. Bununla da 25 oyunda 58 xal qazanan Traktor komandası turnir cədvəlində liderliyini qoruyub saxlaya, çempionluğa daha da yaxınlaşa bilib. Qeyd edək ki, qarşılaşmanı stadion və stadiona ətrafı təpələrdən 100 mindən çox azərbaycanlı tərəfdar izləyib. Şərqi Azərbaycanın Ocan bölgəsində Şəhriyarın kəndi yaxınlığında olan Xoşkənab su anbarı tamamilə quruyub. Bildirilib ki, bəndin suyunun tükənməsi ətraf bölgələrdən buraya axan yeraltı və yerüstü su qaynaqlarının quruması ilə bağlıdır. Yerli sakinlər bugünə kimi belə bir hadisənin baş vermədiyini, bunun ilk olduğunu, bununla da bölgədə kənd təsərrüfatı sahəsinin ziyan görəcəyini deyiblər. Bunu hazırda Yəz şəhərinin həbsxanasında 15 illik həbs cəzasını çəkən Azərbaycanlı həkim, siyasi məhbus Həmid Qarahəsənli İran rəhbəri Əli Xameyniyə ünvanladığı açıq məktubda yazıb. Bugün ölkədə hakim olan yoxsulluğun, mövcud rəzalətin və ölkənin dağılmaq ərəfəsində olmasının səbəbkarı sənsən və buna görə də təcili hakimiyyətdən əl çək. Zülm üzərində qurulan hakimiyyət dağılacaq. Hakimiyyətinizin bu son günlərində tövbə edin və xalqdan üzr istəyin. Baxmayaraq ki, bir çox günahlarınız bağışlanası deyil, deyə siyasi məhbus qeyd edib. Qarahəsənli hər hansı xarici gücün İranlara azadlıq bəxş etməyəcəyini deyib və xalqı birlikdə hərəkət edərək öz taleylərini həll etməyə çağıraraq bildirib. Xarici qüvvələr bizə azadlıq versələr belə onu istədikləri vaxt geri alacaqlar. Ona görə də yalnız dinc, planlı və davamlı etiraz aksiyaları ilə birlikdə tapdalanan hüquqlarımızı əldə etməliyik. Qeyd edək ki, 2022-ci ilin noyabrın 4-də 54 yaşlı Azərbaycanlı rentgenoloq Həmid Qarahəsənli və həyat yoldaşı 46 yaşlı laboratoriya elmləri üzrə mütəxəssis Fərzanə Qarahəsənli etiraz aksiyalarında iştirak etdikləri üçün Kərəz şəhərindəki evlərində həbs edilib. Həmid Qarahəsənli sürgündə 15 il, Fərzanə Qarahəsənli isə sürgündə 5 il həbs cəzasına məhkum ediliblər. Türk əleyhidarları İran rejiminin televiziyası əvvəlcədən düşünülmüş bir hərəkətlə 100 min Azərbaycanlı traktor azərkeşinin şüarını kəsib və səsi dəyişdirərək senzur edib. İran Konstitusiyasının 15-ci maddəsinə əsasən qeyri-fars vətəndaşlarının öz ana dilində təhsil almaq hüququ var. Amma təxminən yarım əsrdir ki, İran İslam Respublikası rejimi bu prinsipi həyata keçirməkdən boyun qaçırır və ölkədəki milyonlarla türk öz təməl haqlarından məhrum qalmağa davam edir. Bu səbəbdən traktor azərkeşləri komandanın oyunları əsnasında türk dilində mədrəsə olmalıdır hər kəsə şüarını səsləndirərək ana dilində təhsil tələb edirlər. Əvvəlki oyunlarda da İran Yayım Korporasiyası Güney Azərbaycanlı türklər ana dili və başqa təməl insan haqları tələblərini sensuraya məruz qoymuşdu. Bu da rejimin ölkə daxilindəki fars olmayan xalqlara heç bir zaman heç bir haqq verməyəcəyini açıq göstərir. Amerika prezidentinin milli təhlükəsizlik üzrə köməkçisi Mike Waltz və Amerika dövlət katibi Marco Rubio İranın nüvə silahı hazırlığı ilə potensial əlaqəli obyektlərinə hərbi zərbə endirməsi ideyasını dəstəkləyiblər. Bu barədə Washington Post qəzeti adları açıqlanmayan məmurlara istinadən məlumat yayıb. Nəşrin yazdığına görə Amerikanın vitse-prezidenti James Vance və Milli Kəşfiyyatın rəhbəri Gabbard daha ehtiyatlı mövqe sərgiləyərək geniş miqyaslı regional münaqişə risklərinə diqqət çəkiblər. Nəşr həmçinin bildirib ki, Prezident Trump məsələ ilə bağlı diplomatik həll tərəfdarlarının fikirlərini, o cümlədən jurnalist Tucker Carlsonun mövqelərini də dinləyib. Daha ehtiyatlı yanaşmanı dəstəkləyənlər isə qeyd ediblər ki, Amerika kəşfiyyatının qiymətləndirilməsinə əsasən Tehran nüvə silahı yaratmaq niyyətində deyil və İranın bombalanması çox güman ki, daha geniş miqyaslı regional müharibəyə səbəb olacaq. Beynəlxalq Əfv Təşkilatı Məhəmməd Təqəvi, Puya Qubadi, Vahid Banəmiryan, Ələkbər Danışvərkar və Babə Əlipurun edam ediləcəyindən narahatdır və İran hökumətinə adı çəkilən siyasi məhbusları barədə çıxarılan ölüm hökmünü ləğv etməyə, onları sərbəst buraxmağa çağırır.
Beynəlxalq təşkilat siyasi məhbusların ədalətsiz məhkəmədə mühakimə olunduqlarını və istintaq dövründə onlardan işgəncə altında məcburi etiraf alındığını bildirib. Qeyd edək ki, 2 gün əvvəl edama məhkum edilmiş 5 siyasi məhbusun evin həbsxanasından Qızılhisara köçürülməsi zamanı qarşıdurma yaranıb. Məhbuslar edama məhkum edilənlərin köçürülməsinə mane olmağa çalışdıkları üçün evin həbsxanasına xüsusi qüvvələr cəlb edilib. Nəticədə bir neçə etirazçı məhbus yaralanıb. Romada İran-Amerika danışıqlarının ikinci mərhələsinin başlamasına saatlar qalmış Reuters xəbər agentliyi İsrail və Amerika mənbələrinə istinadən yazıb ki, İsrail hökuməti hələ də yaxın aylarda İranın nüvə obyektlərinə hücum variantını nəzərdən keçirir və bunu istisna etmir. Nəşrin bildirdiyinə görə, baxmayaraq ki, Donald Trump Benyamin Netanyahu ilə görüşündə İsraili İrana hücumu dəstəkləmədiyini bildirmişdi. İsrail hələ də bu plandan tamamilə imtina etməyib. Hesabata görə İsrail rəsmiləri indi İranın nüvə proqramına Amerikanın daha az dəstəyi tələb edən məhdud hücumu həyata keçirə biləcəklərinə inanırlar. Əlavə olaraq Reuters İranın təhlükəsizlik rəsmisinə istinadən yazır. İsrailin İranın nüvə obyektlərinə hücum planlaşdırdığına dair etibarlı məlumatımız var. Belə bir hücuma İran tərəfindən sərt və qəti cavab veriləcək deyə İran rəsmisi bildirib. Bugün Fransa Xarici İşlər Nazirliyi rəsmi olaraq fransız vətəndaşlarına hər hansı səbəbdən İrana səfər etməyi qadağan etdiyini açıqlayıb. Fransa Xarici İşlər Nazirliyinin sözçüsü Christophe Lemonu mətbuat brifinqində bildirdi ki, İrana bütün səyahətlər qəti şəkildə tövsiyə edilmir. Səbəbindən asılı olmayaraq bütün səfərlər qəti qadağandır. O, hökumətin hələ də İranda olan hər hansı Fransa vətəndaşının gecikmədən ölkəni tərk etməsini tövsiyə edir. Xarici İşlər Nazirliyinin sözçüsü əlavə edib: "Biz İranda ola biləcək bütün Fransa vətəndaşlarını dərhal ölkəni tərk etməyə çağırışımızı təkrar edirik. Onlar həqiqətən də yalnız milli mənsubiyyətlərinə görə özbaşına həbs olunma riski ilə üzləşirlər." Xəbərdarlıq İran həbsxanalarında saxlanılan bir neçə Fransa vətəndaşı ilə bağlı davam edən narahatlıq fonunda verilib. Onun sözlərinə görə onların saxlanma şəraiti beynəlxalq humanitar hüquqa əsasən işgəncə sayıla bilər. Christophe Lemonu əlavə edərək bildirib: "Mən bir daha onların və ailələrinin cəsarətinə hörmət etmək istərdim. Onlar azadlığa buraxılmaları üçün Fransa hakimiyyətinin tam səfərbərliyinə arxalana bilərlər." Bu saata çatdıracağımız əsas xəbərlər bunlardan ibarət idi. Sağ olun, sağlam qalın.